ATV xəbərə baxırsınız. Bazar ertəsində Əfqanistanın paytaxtı Kabilin beynəlxalq hava limanında izdiham və atışma nəticəsində azı 40 nəfər həlak olub. Bu barədə Taliban Radikal Hərəkatının komandiri məlumat verib, bu əhalini hava limanına gəlməməyə və xarici uçmağın mümkünlüyü ilə bağlı şayələrə qulaq asmamağa çağırıb. Digər məlumata görə Əfqanistanda hakimiyyəti ələ keçirən Taliban qruplaşmasının üzvləri etirazlara atəş açıb. Bildirilir ki, Nəngəhar vilayətində ölkənin milli bayrağı ilə bağlı aksiya keçirilib. Taliban qüvvələri aksiyalara atəş açıb və azı 3 nəfər ölüb, yaralananlar var. Bu arada ölkədən çıxan Əfqanistan prezidenti Əşraf Qani və ailəsinin yeri məlum olub. Devrilmiş prezident Birləşmiş Ərəb Əmirliklərindədir. Bu barədə həmin ölkənin Xarici İşlər Nazirliyi açıqlama yayıb. Bəzi media qurumları məlumat yayıb ki, Əşraf Qani ölkəyə geri qaytarıla bilər. Bildirilir ki, Müdafiə Naziri General Bismillah Xan Məhəmmədi Interpolu Əşraf Qanini həbs etməyə çağırıb. O, buna səbəb kimi Əşraf Qaninin vətənini satmasını göstərib. Vətəni ilə alver edən və ölkəni satanlar cəzalandırılmalı və dərhal həbs edilməli deyən nazir Twitterdə Interpol Qanini həbs et hashtag ilə paylaşım edib.